Uşaqlar, çevrənin izahına baxırıq. Çevrə çətin bir mövzu deyil, asan bir mövzudur. Qaydaları tətbiq eləməyi falan biləndən sonra asan şəkildə öyrənirsiniz. Sadəcə həndəsənin bir mənfi cəhəti nədir? Biraz yaradıcılığınız olmalı. Yəni hazır qayda ilə bəzən elə olur ki, biraz qaydanı dəyişməyə, açmaq falan lazım olur ki, sizə verilən qaydanı ora tətbiq edə bilərsiniz. Sonra bu da biraz yaradıcılıqdan asılı olur. Bəzən məsələn elə olur ki, şəkillərdə biraz tamamlama falan olur. Bir də həndəsə bölməsində biz əgər misalı, məsələni yazmaq istəyirsə 70-80% bizdə şəkil o məsələnin həlli olacaq. Yəni şəkil çəkməmiş mən məsələni başa düşəcəm, yazacam, elə bir şey yoxdur. Mütləq həndəsə bölməsində şəkillər falan çəkilməlidir. Çevrə çətin bir mövzu deyil. Çevrəni də istəmişdiniz. İndi sırayla gedirik. Çevrədən sonra üstüzə falan izah edəcəm. Çevrə nədir? Biz çevrəyə deyirik ki, müstəvi üzərindəki bir nöqtədən eyni uzaqlıqda yerləşən nöqtələr çoxluğunun əmələ gəlmiş həndəsi fiqura çevrə deyilir. Çevrənin nəyi var? Mərkəzi var ki, bu dedik ha, müstəvi üzərində bir nöqtədən eyni uzaqlıqda yerləşən nöqtələr çoxluğundan əmələ gəlmiş həndəsi fiqura. Biz bu nöqtəyə onun mərkəzi deyirik, onunla işarə edirik və bu eyni uzaqlıqda yerləşən məsafəyə də, nöqtələr çoxluğunun eyni uzaqlıqda yerləşən məsafəyə də biz radius deyirik. Çevrənin mərkəzi oldu, radius oldu. Daha sonra burada çevrədə görəcəyimiz, çevrə ilə ortaq nöqtəsi olan düz xəttə toxunan deyilir. Çətin bir şey deyil. Adı ilə də, yəni çevrəyə toxunur. Toxunursa nə olur? Bunun bir ortaq nöqtəsi olur. Onun xassələri haqqında da aşağıda danışacağıq. Kəsən, adından da göründüyü kimi çevrəni kəsir. Kəsirsə, o ilə iki nöqtədir. Yəni çevrə ilə iki ortaq nöqtəsi onun mütləq nə olmalıdır? İki ortaq nöqtəsi olmalıdır. Daha sonra çevrənin hər hansı iki nöqtəsini birləşdirən düz xətt parçasına nə deyilir? Vətər deyilir. Diametr mərkəzdən keçən vətərə deyilir və mütləq bilməlisiniz ki, diametr çevrədə ən böyük vətərdir. Daha sonra diametr nəyə bərabərdir? Çevrənin radiusun 2 misinə bərabərdir. Bunu bilərik yəqin. D bərabərdir 2 yerə. Qövsümüz var. Qövsümüz çevrənin hər hansı bir hissəsinə deyilir. Yəni bunlara biz qövs deyirik. Çevrənin hər hansı bir hissəsinə. Bir də bir şey deyim ki, çevrə ilə dairəni heç vaxt qarışdırmayın. Çevrə, baxın, çəkdiyimiz bu hissədir. Çevrənin perimetri var. Amma dairənin nəyi var? Sahəsi var. Dairə dediyimiz artıq bu çevrənin daxilidir. Biz bunun hissəsini tapırıq. Baxın, bu hissənin sahəsini tapırıq. Bu rənglədiyim hissənin sahəsini tapırıq. Amma çevrə dediyimiz şey deyilsə, biz bu kənarların nəyini tapırıq? Uzunluğu, yəni perimetrini tapmış oluruq. Daha sonra burada nə var? Qövsdən danışdıq. Çevrənin dediyi ki, hər hansısa bir hissəsinə deyilir. Qeyd olunub AMB qövsü. Kiçik qövslərə minor qövs deyilir, böyük qövslərə isə major qövs deyilir. Bu uyğun olaraq, yəni onun uzunluğundan da görünə bilər, ölçüsündən də görünə bilər. Normal qaydada bunu təsvir edə bilərsiniz. Kiçik qövs minor qövsdür, böyük qövs isə major qövs adlanır. Konsentrik çevrələr var. Konsentrik çevrələr iç-içə olan çevrələrdir və onların mərkəzləri eyni olur. Mərkəzləri eyni ortaq nöqtədə olur. Qeyd olunub, mərkəzləri eyni olan çevrələrə biz konsentrik çevrələr deyirik. Bəzən o çevrələrin radiuslar arasında qalan hissənin qalınlığının, uzunluğunu falan soruşur. Bunu biz tapanda x bərabərdir böyük çevrənin radiusundan kiçik çevrənin radiusunu çıxaraq tapa bilirik. Mərkəzi bucaqları falan keçməmişdən əvvəl təzədən toxunaq. Dedik ki, çevrə var. Çevrənin nə oldu? Mərkəzi oldu. Çevrənin mərkəzindən eyni uzaqlıqdakı məsafəyə radius dedik. Yəni çevrənin istənilən bir nöqtəsinə qədər bu məsafə nədir? Bərabər. Buna biz radius dedik. Toxunan nə idi? Toxunan çevrəyə bir nöqtədə toxunur. Adından da olduğu kimi bir nöqtə ilə nə edir? Çevrəyə toxunur. Kəsən dedik ki, çevrə ilə iki ortaq nöqtəsi olmalıdır. Kəsir. Yəni iki ortaq nöqtəsi olmasa bu kəsən olmayacaq. Vətər dediyimiz şey isə çevrənin hər hansı iki nöqtəsini birləşdirən düz xətt parçasına deyilir. Bir də bir şey deyim ki, vətərlə kəsəni mütləq ayırın. Baxın, kəsən nəyinədir? Kəsdi, keçdi. Amma burada BC bizdə nədir? Ortaq nöqtələrdir. Sırf BC-ni götürsək, BC bizdə vətərdir. Amma kəsən nədir? Kəsən bizdə AD-dir. Bunları mütləq fərqləndirməyə bacarın. Çünki bəzən bunları qarışdıra bilərsiniz, amma eləməyin. Qarışdıracaq bir şey də yoxdur. Yəni sadəcə biraz yaxşı başa düşsəz, öyrənmək asandır. Mərkəzi bucaq nədir? Dedik ki, çevrənin mərkəzi var. Mərkəzi bucağın təpə nöqtəsi çevrənin mərkəzində olur. Gördüyünüz kimi çevrədə iki radiusun əmələ gətirdiyi bucağa deyilir. Bu da olar. Mərkəzi bucaq söykəndiyi qövsün dərəcəsinə bərabərdir. Şəkildə qeyd olunub, təpəsi hardadır? Mərkəzdədir. Radiuslar əmələ gətirib, 2 dənə radius gördüyünüz kimi əmələ gətirib. Alfada alfa nəyə bərabərdir? AMB-yə bərabərdir. Yəni burada xüsusi bir şey yoxdur. Qövsün dərəcə ölçüsü mərkəzi bucağın dərəcə ölçüsünə nədir? Bərabərdir. Daxilə çəkilmiş bucaq var. Artıq bunun
təpə nöqtəsi çevrənin mərkəzində olunur və bu vətərlərlə əmələ gəlir. Bunu daxili buzağı vətərlər əmələ gətirir. Onun təpə nöqtəsi çevrənin üzərində olur. Qeyd olunub. Baxın, bu K nöqtəsi onun təpə nöqtəsidir. Alfa nəyə bərabərdir? Qövsün yarısına bərabər. Qövsün dərəcə ölçüsünün yarısına bərabərdir. Gördüyünüz kimi qeyd olunub. AMB bərabər, alfa bərabərdir. AMB bölünsün 2-yə. Daxili çəkilmiş bucaqla mərkəzi bucaq eyni qövsdə söykənirsə, daxili çəkilmiş bucağın dərəcə ölçüsü bucağın yarısına bərabərdir. Yəni, bu da yenə qaydalardan ortaya çıxır. Gördüyünüz kimi ikisi də eyni qövsdə söykənib. Onda bu bucağımız nəyə bərabərdir? Buna bir alfa deyək. Bettanın yarısına bərabərdir. Betta bölünsün 2-yə bərabərdir. Çətin qaydalar deyil. Burada qaydamız var ki, istənilən sayda eyni qövsdə söykənən daxili çəkilmiş bucaqların dərəcə ölçüləri bərabərdir. Bu da onu deyir ki, eyni qövsdə söykənən daxili çəkilmiş bucaqlar nədir? Bərabər. Burada mənim məsələn çoxlu sayda bucağım ola bilər, daxili çəkilmiş bucağım ola bilər. Amma o yenə də eyni qövsdə söykənirsə, onun dərəcə ölçüsü bərabər olacaq. Digər bucaqların dərəcə ölçüsünə və qövsün dərəcə ölçüsünə, üzr istəyirəm, digər bucaqların dərəcə ölçüsünə bərabər olacaq. Daxili çəkilmişdir. Mərkəzi bucaq idi də dərəcə ölçüsünə bərabər olan. Daxili bucaq qövsün dərəcə ölçüsünün nə ilə bərabərdir? Yarısına bərabərdir. Diametrə söykənən bucaq var. Diametrə söykənən bucaq 90 dərəcədir. Bu həmişə belədir. Niyə belədir? İzah edeyim. AB-ni götürsək, biz dedik ki, çevrə 360 dərəcədir. Yəni, bu ümumi çevrəmiz 360 dərəcədir. Bunu 2 hissəyə böləndə düşür nə? 180 dərəcə. Bir yarım çevrəmizin dərəcə ölçüsü 180 dərəcə düşür. Yəni, bu AB nəyə bərabər olur? 180 dərəcəyə. Və yuxarıda qayda dedik ki, daxilə çəkilmiş bucaq nəyə bərabərdir? Daxilə çəkilmiş bucaq söykəndiyi qövsün dərəcə ölçüsünün yarısına bərabərdir. Bu hansı qövsdə söykənib? Dərəcəsi 180 dərəcə olan bir qövsdə söykənib. Buna görə də 180 yarısı nəyə bərabərdir? 90-a bərabərdir. Burada da bir dənə nə əmələ gəlir? Düz bucağı üstə əmələ gəlmiş olur. Toxunanla vətər arasında bucaq var. Düsturumuz belədir. Yenə eyni qaydada. Alfa bərabərdir, qövsün yarısına bərabər olur. Çünki bu da yenə daxil çəkilmiş bucaq hesab olunur. Bu BA bizdə toxunandır. Toxunan və vətər arasında bucaq nəyə bərabər olmuş oldu? Qövsümüzün dərəcə ölçüsünün yarısına bərabər olmuş oldu. Bu qaydaların hamısını testlər üzərində daha yaxşı başa düşərsiniz. Hələ ki, izah eləyə gedirəm. İki dənə vətər arasında bucaq, kəskin vətərlər arasında bucaq söykəndiyi qövslərin cəminin yarısına bərabərdir. Yəni, bizə çevrənin daxilində iki dənə vətər verib, onları kəsişdirib, onlar arasında bucağı soruşursa, biz vətərlərin söykəndiyi qövslərin dərəcələrini toplayıb yarıya böləcək. Baxın, alfa bərabər nəyə? 2 dənə vətər verib, AD ilə BC-ni kəsişdirib. Bizdən alfanı soruşur. AB arasındakı qövsümüz M-dir, AMB-dir. Qövsümüzün dərəcə ölçüsü bu bizə verilir. CND nəyə bərabərdir? Bu da bizə verilib. Nəyə bərabərdir? Yox, CND qövsüdür. Alfanı tapmaq üçün qövsləri toplayıb nə edirik? Yarıya böldük. Daha sonra burada müxtəlif vəziyyətlər ola bilər. Çevrəmizə 2 toxunan çəkilə bilər, 2 kəsən çəkilə bilər və toxunan və kəsən çəkilə bilər. Bunların hər biri üçün müəyyən münasibətlər var ki, bunlara toxunulur indi. Əgər bizdə 2 dənə toxunan çəkilsə, alfa bucağı nəyə bərabərdir? Bu alfa bucağının dərəcə ölçüsü, baxın, bu major qövsülər, major dediyi nədir? Böyükdür, dərəcə ölçüsü böyük olan qövsü. Major qövsündən AMB-dən çıxırıq kiçik qövsü AMB-ni. Qeyd olunub burada. Çıxandan sonra nə edirik? Onu yarıya bölürük. Alfa bərabərdir AMB, çıxılsın AMB, bölünsün 2-yə. Daha sonra 2 dənə kəsənimiz var, qeyd olunub və gördüyünüz kimi hər bir kəsənin çevrə ilə nəyi var? 2 ortaq nöqtəsi var. Burada yenə alfa nəyə bərabərdir? Bu qövsün CMD çıxılsın BNY-yə, bölünsün 2-yə. Yenə eyni qaydada toxunan və kəsən verilib. Nə edirik? Böyük qövsün dərəcə ölçüsündən kiçik qövsün dərəcə ölçüsünü çıxıb bölü 2-yə. Burada dərəcələrdə bir dənə toplama harda oldu? 2 vətər arasında oldu. Qalan yerlərdə çıxma oldu, bir də yarıya bölünmə oldu. Böyük qövsdən kiçik qövsü çıxıb yarıya bölüb, bir dənə vətər verilərsə, 2 dənə vətər verilərsə, onlar arasında bucaq verilərsə, vətərlərin söykəndiyi qövsləri toplayıb yarıya bölmək lazımdır. Bucağın, yəni onlar arasında bucağın dərəcə ölçüsünü tapmaq üçün. Paralel vətərlər arasında qalan qövslər bərabərdir. Bunu da mütləq bilin, bu da sizə lazım olacaq. Testlərdə falan yazmaqda, hesablamaqda lazım olacaq. 2 dənə paralel vətər verib çevrə daxilində. Deyir ki, onlar arasında qövslər nədir? Bərabərdir. Çünki nədir? Məsafə də bərabərdir. Bu səbəbdən şeydə bərabərdir də. Qövslərimiz də bərabərdir. Çevrədə metrik münasibətlər var. Bayaq dediyim. Radius toxunanla 90 dərəcəli bucağı əmələ gətirir. Bunu mütləq bilin. Çevrə verilib, çevrəyə toxunan verilib və radiusdan toxunana
düz xətt çəkibsə, o mütləq 90 dərəcə əmələ gətirəcək. Yəni bu ortaq nöqtəmiz buradır. Radius bu ortaq nöqtə ilə 90 dərəcə buzaq altında nə edir? Kəsişir. Daha sonra bir nöqtədən çevrəyə çəkilmiş iki toxunan var. Bunlar arasında da münasibət var. AB bərabərdir AC-yə. AB AC-yə bərabərdir. Çünki dedik ki, çevrəyə eyni nöqtədən çəkilmiş toxunanlarımız bərabərdir. Bir də xassəmiz var. Toxunanın xarici qalan hissəsi vurulsun bütöv toxunanın özü bərabər digər toxunanın xarici qalan hissəsi vurulsun bütöv toxunanın nə ilə? Uzunluğuna. Bu münasibəti mütləq yadda saxlayın. Çünki suallarda verə bilər. Xaricəyə bir nöqtədən çevrəyə 2 dənə toxunan çəkə bilər. Hər hansısa bir hissə bir x deyər, dəyişən deyər. Digər hissələrin uzunluğunu verir. Deyər ki, mənə sizin x-i tapın. Yəni mütləq qaydanı bilməlisiniz ki, məsələn, biz dedik ki, buralar nədir? Bərabərdir. Bura x isə bura da x-dir. Ümumi də dedik ki, münasibətimiz necə olur? AB vurulsun AD bərabər olur AC vurulsun AY-yə. Daha sonra burada toxunan və kəsən var. Toxunan və kəsən verilərsə bir nöqtədən çevrəyə bir dənə toxunan, bir dənə kəsən çəkilərsə, gördüyünüz kimi toxunan bir nöqtədə, bir dənə ortaq nöqtəsi var çevrənin, amma kəsən bir nöqtədə toxunur, üzr istəyirəm. Toxunan bir nöqtədə toxunur, amma kəsənin çevrə ilə nəyi var? 2 dənə ortaq nöqtəsi var. Bunlar arasında xassə nəyə bərabərdir? Toxunanın kvadratı bərabər kəsənin xaricə qalan hissəsi vurulsun bütöv kəsənin uzunluğu. AC vurulsun AY bərabər nəyə? Toxunanın kvadratına, AB-nin kvadratına. Asandır, yəni qaydaları bildik, tətbiq edirik. Məncə burada çətinlik çəkəcək bir şey yoxdur. Kəsişən 2 vətər üçün qaydamız necədir? Əgər 2 vətər çevrənin daxilində kəsişirsə, onların bölündüyü hissələrin hasilləri bərabərdir. Yəni AY vətərdir, DC vətərdir. Kəsişiblər, müəyyən hissələrə bölünüblər. A, B hissəsinə bölünüb AY vətəri. DC vətərdə yenə D ilə C hissələrinə bölünüb. A ilə B-nin hasili gördüyünüz kimi A ilə B-nin hasili bərabər nəyə? C ilə D-nin hasilinə. Digər tərəfdən çevrə xaricinə çəkilmiş dördbucaqlının qarşı tərəflərinin cəmi bərabərdir. Bunun haqqında dördbucaqlılar mövzusunda danışacağıq. Çevrə daxilinə çəkilmiş dördbucaqlının qarşı bucaqlarının cəmi bərabərdir. Bu da burada qeyd olunub. Burada daha sonra düstur var. Bütün tərəflərin kvadratları cəmi 4l kvadratına bərabərdir. Yəni bunu da bilin, tətbiq edərsiniz. Daha sonra burada bir qeydimiz var. Bu da qarşınıza topluda çox çıxacaq. Beta burada nəyə bərabərdir? 180 çıxılsın alfa bölünsün 2-yə bərabərdir. Bu da elə daxilə çəkilmiş və mərkəzi bucaq və daxilə çəkilmiş bucağın qaydalarından ortaya çıxır. Bunu sadəcə qeyd kimi burada asan yazıblar ki, bir də vaxtınız itməsin. Yadda saxlaya bilərsiniz ki, beta nəyə bərabərdir? 180 çıxılsın alfa bölünsün 2-yə. Burada çevrənin uzunluğu var. Çevrənin uzunluğu var, dairənin hasili var. Bunları heç vaxt qarışdırmayın. Çevrə dediyimiz şey baxın budur. Bu qıraqda xətt çəkirəm ha. Bu bizdə çevrədir. Bu mərkəzi var. Bunun içi boşdur. Bunun içində heç nə yoxdur. Artıq içi dolu olarsa bizdə dairə əmələ gəlir və dairənin nəyini tapa bilirik biz? Sahəsini tapa bilirik. İstənilən çevrənin uzunluğu onun diametrinə nisbəti sabit olub pi ilə işarət edilir. L bölünsün D bərabər nəyə? 3,114-də. Pi bizdə sabit bir ədəddir. Bu bizdə suallarda 3,114 kimi də verilə bilər və yaxud da təqribən 3 kimi də verilə bilər. İndi o vəziyyətə görə dəyişir. Çevrənin uzunluğu bərabərdir. L bərabərdir 2 pi-yə. Həndəsə bölməsində fiqurların uzunluqlarından, sahələrindən danışacağıq. Çevrənin uzunluğu dedik 2 pi-yə bərabərdir. Bunu və yaxud da biz burada 2 radius dedik ki, diametri nəyə bərabərdir? Radiusun 2 misinə bərabərdir. Yəni bir dənə diametri 2 dənə radiusa bərabərdir. Çünki nəyə görə? Bura mərkəzdir. Mərkəzdən bura bir dənə radiusdur. Bura da bir dənə radiusdur. Toplayanda bizə nə verir? 2 dənə radius verir. Ümumi də buna nə demişdik? Biz diametr demişdik. Demişdik ki, mərkəzdən keçən vətərə biz diametr deyirik. Ona görə də burada pi-dəni yazıb. Qövsün uzunluğu var. Qövs bayaq qeyd elədik ki, nədir? Çevrədən bir hissədir. Baxın, bu qövsdür. Bunun da bir uzunluğu ola bilər. Qövsün uzunluğu 2 pi bölünsün 360 vurulsun alfa bərabərdir. Yəni çevrənin uzunluğunu 360-a bölüb vururuq nəyə? Alfa. Bu qövsün söykəndiyi bucağın dərəcə ölçüsünə. Və yaxud da elə mərkəzi bucağı. Dairənin sahəsi var. Dairənin sahəsi dedi ki, S bərabərdir pi kvadratdır. Bəzən radius verilməyə bilər. Elə məsələn, hazır düstur kimi S bərabərdir pi d kvadrat bölünsün 4 də deyirik. Çünki radius buradan nəyə bərabərdir? Diametrin yarısına bərabərdir. Bu da onu deyir ki, bu düsturun yerinə gətirib onu qoyanda S bərabərdir pi d kvadrat bölünsün 4-də əldə edə bilərsən. Sektorun sahəsi var. Sektor dediyimiz şey budur.
Bu hissəyə biz sektor deyirik. Segment dediyimiz şey isə baxın budur. Bu hissədir. Amma indi burada sektordan danışırıqsa, sektorun sahəsi pi r kvadratı bölünsün 360 vurulsun alfaya bərabər. Bu düsturları yadda saxlamaq 2/2-dir. Asan düsturlardır, asan qaydalardır. Burada ümumi bir cədvəlimiz var. Üçbucaq haqqında danışacağıq. Kvadrat haqqında, romb haqqında falan danışacağıq. Bunlardan danışmamışdan qabaq onların daxilinə xaricin çəkilmiş çevrələrin radiuslarının düsturlarıdır. Üçbucaqda R bərabərdir 2S bölünsün P, R bərabərdir ABC bölünsün 4S. Bu hissənin üçbucağı üçündür. Amma bərabər tərəfli üçbucaqda R bərabərdir A kök 3 bölünsün 6-ya bərabərdir. Bu balaca R daxil çəkilmiş çevrənin radiusudur, böyük R xarici çəkilmiş çevrənin radiusudur. Böyük R bərabərdir A kök 3 bölünsün 3-ə. Bu üçbucaqlar bölməsini danışında bunları ətraflı izah edəcəm sizə. Düzbucaqlı üçbucaqda R bərabərdir A plus B minus C bölünsün 2-yə. Yəni katetləri toplayırıq, çıxırıq nəydən? Potensiyonu bölürük yarıya. Böyük radiusumuz potensiyon yarısına bərabərdir. Kvadratda kiçik radiusumuz, yəni kvadratın daxilinə çəkilmiş çevrənin radiusu tərəfin yarısına bərabərdir. Xaricə çəkilmiş çevrənin radiusu diametrin yarısına bərabərdir. Romb və bərabər yanlı üçbucaqda xaricə çəkmək olmur, amma daxili çəkilmiş çevrənin radiusu isə hündürlüyün yarısına bərabərdir. Bunun xaricinə niyə çəkmək olmur? Yuxarıda bir şərt dedik ki, çevrə xaricinə daxilə, xaricə əgər biz romb və bərabər yanlı üçbucaqda deyir ki, fiqurun xaricinə biz çevrə çəkə biliriksə, bunun xaricinə üzr istəyirəm, romb və bərabər yanlı üçbucağın xaricinə biz çevrə çəkə biliriksə, onların qarşı bucaqların cəmi 180 dərəcə olmalıdır. Amma romb və bərabər yanlı üçbucaqda bu şərt ödənmir. Bu şərt ödənmədiyinə görə onların xaricinə çevrə çəkmək mümkün olmur. Çevrə mövzusu bu qədər. Çətin bir mövzu deyil. Gördüyünüz kimi asandır. Sadəcə qaydaları mövzunu belə biraz yaxşı dərk etsəz, başa düşsəz, yazmaq çox asandır. Bunların hamısını yenə də deyirəm, testlər üzərində, sınavlar üzərində yaxşı tətbiq edəcək, yaxşı öyrənəcək. Burada dərs 19 üçbucaqlardır. Üçbucaqları da belə yaxşı, aydın bir şəkildə izah edəcəm. Sadəcə hardasa 1-2-3 gün sonra video paylaşacağam. Yenə də videonun sonuna qədər gəlib çıxırsa, bildirimləri açıq saxlayıb videolardan xəbərdar olmağınızı istəyirəm ki, bildirimləri bağlayıb eləməyin. Kanalı dostlarınızla paylaşın, onlar da faydalansın. Nəsə izah edə bilirəmsə, mənim üçün nə xoş. Çox sevinərəm izah edə bilirəmsə. Bu qədər. O birisi videoda, yəni dərs 19-da görüşmək ümidinə.